Oğlan kist ya çist. Oğlan mövcud ist, yalancı, copçu, özündən sonra heç oğlanı qabil etimad bilmir. Məmulən qız dostun qərara çağırar. Qız dostun qərara çağıranda heç müşkülü yoxdur. Özgə qızın qərara çağıranda müşkül yoxdur. Amma bacısına gələndə qeyrət damarı şişər, Trumpın götü canda. Oğlanlar məmulən heç qızla indiyəcən yoxmuşlar. Amma getsən rişəni tapsan, görərsən məhəllənin qızları və arvadlarının içində bir dənə fəqət öz nənə bacısından sonra hamısı ilə dost imiş. Əlbəttə naqoftin əmanət indi oğlan tapanmazsan. Elə fikr eləyirəm, məndən sonra nəsliləri münqəriz olub. Çunda indi hamısı qız olublar. Qaş aldırırlar, başlarına rəng qoyurlar, şalvarların belə geyinlər, şalvar başmaqdan və topuqdan küsüb.